Bugün nə biabırçılıqlar baş verir qardaşlar. Özlərinə müsəlmanam deyənlər, adları da Muhammed, Əhməd, Ayşə, Xədicə, Fatimə olanlar görün neyniyirlər. Yeni il keçirirlər. Başlarında hicabla gedib yolkanın qabağında şəkil çəkdirirlər. Və özlərinə də müsəlman deyirlər. Halbuki dünyanın o bir ucunda hər gün minlərlə müsəlman körpələr ölür. Minlərlə, hər gün. Biz isə burada gəzib əylənməyə vaxt tapırıq. Yolkanın qabağında şəkillər çəkdiririk. Subhanallah. Qardaşlar, bir xristiyan rahibə sual veriblər ki, siz yeni ili necə keçirəcəksiniz? O isə cavab verib ki, biz xristiyanlar ümumiyyətlə yeni ili qeyd etmirik. Xüsusən də bu il bu işi müsəlmanlara həvalə etmişik. Çünki onlar daha həvəslidirlər buna. Subhanallah. Bilirsiniz bu nəyə görə baş verir? Çünki əqidəmiz yoxdur, qardaşlar. Tam əmin, möhkəm inanca sahib deyilik. Sadəcə sözdə müsəlmanıq. Namazdakı vaxtı çatanda tezbazar vərdiş kimi əyilib qalxırıq. Həftədə bir dəfə də zor güclə özümüzü cüməyə çatdırırıq. Vəssalam. Budur bizim İslam anlayışımız. Nə biliyimiz yox, nə ilmimiz yox, nə Quranımız yox. Heç öyrənməyə həvəsimiz də yox. Aramızda nə qədər adamlar heç Quran oxuya bilmirlər. Amma seriallardakı, filmlərdəki aktyorların adlarını əzbərə bilirlər. Subhanallah. Sizə Quranın bu ayəsini xatırlatmaq istəyirəm. Həqiqətən də insanlar nəfslərində olanı dəyişmədikcə, Allah da onlarda olanı dəyişməz. Əgər sizin övladınız küçədə qaçıb oynayanda deyirsə ki, ana, bax, mən hörümçək adamam. Deməli, sizin uşağınızı sizin evinizdə başqaları yetişdirir. Televizor, internet vasitəsilə. Yox, əgər övladınız deyirsə ki, mən Əbu Bəkirəm, Ömərəm, Osmanam, Əliyəm. Deməli, onları evdə həqiqətən Ayşələr, Xədicələr, Fatimələr yetişdirirlər. Ona görə də, qardaş və bacılarım, xahiş edirəm, onu bunu qoyun bir kənara. Özünüzlə məşğul olun, uşaqlarınızla məşğul olun. Bugün ümmətin həqiqətən savadlı, imanlı insanlara ehtiyacı var. Vallahi, qardaş və bacılarım, nə qədər ki gec deyil, keçmişinizi və gələcəyinizi gözdən keçirin. Gec olmadan özünüzü hesaba çəkin. Əs-səlamu aleykum və rəhmətullah, müəmmin qardaşlar, müəmminə bacılarımız. Biz bir evə gəlmişik, Həsən dayının evinə. Deməli, Həsən dayının həyat yoldaşı, yəni bizim anamız, onkoloji xəstədir. Bilirsiniz bu xəstəliyi, necə bir xəstəliyi olduğunu. Və deməli, dəyərli müsəlmanlar, sizi göstərəcək inşallah. Bu anamızın müəyyən müalicələrə ehtiyacı var. Bilirsiniz, ximiya kimi müalicələrə təcili olaraq ehtiyacı var ki, ən azı anamızın ağrıları azalsın. Və inşallah bu bizim imtihanımızdır. Təkcə anamıza verilən imtihan deyil, həm də bizə verilən imtihandır. Əmin, bir də salamu aleykum. Nətəhət yaxşısın inşallah. Allah sizə bərəkət versin. Əminin məhcudə tanımışıq, namaz qılamaqda, əlhamdülillah. Əmin, Səmaya anamız inşallah nələrə ehtiyacı var inşallah? Nələrə ehtiyacınız var Allah üçün? Kömək istəyirdik. Mən müalicəyə gedəndə çatdıra bilmirəm oğlum. Aydındır, aydındır. Deməli, müalicədə ehtiyacınız var. Yəni, darmandır, gediş-gəliş yol, elə deyəm inşallah? Ximiya götürür. Ximiya eləmə. Hər gedən 800 manat pul lazımdır, hər dəfəsində. Allah böyük dəmir. Ümidinizi itirməyək inşallah. Biz inşallah. Salman qardaşlar izləyir, əlindən gələn köməkləri eləyəcək var inşallah. Gördüyünüz kimi, Səmaya anamızın vəziyyəti onkoloji xəstədir və həyat yoldaşı Həsən əmi. Deməli, dəyərli müsəlmanlar, dəyərli qardaşlarım, tam olaraq aylıq hər ay 170 manat, 200 manatın xərcləri var, müəyyən ehtiyacları var və hər ay mütləq şəkildə bu dərmanlar alınmalıdır. Və dediyimiz kimi, dəyərli müsəlmanlar, inşallah və düşünürəm ki, əlimizdə gələn edəcəyik bu anamıza, bu atamıza, çünki bu hər birimizin başına gələcək bir imtihandır və inşallah əlavə də əlaqə saxlamaq istəyən olanda nömrə qeyd olunacaq oraya inşallah. Deməli, bu anamızın sənədləridir, xəstəxana kağızlarıdır və indiyə qədər 6 dəfə xim yolunu və yəni olunmalıdır. Lakin məbləğ olmadığına görə, maddi və vəziyyətləri yaxşı olmadığına görə eləyə bilmirlər. Və inşallah Allahın izniyyə bacılarını eləyək inşallah. Bu da disklidir, MRT disklidir və digər sənədləridir, rəngini, hamısı mövcuddur. Əlavə də kim yaxından yardım eləmək istəsə, əlhamdülillah, bizə əlaqə saxlaya bilər. Məsələn.